Əziz Bakı sakinləri, hər kəsi xoş gördük. Ürəkdən salamlayıram zəfər qazanan xalqımızı. Gözümüz aydın olsun. Təbii ki, 44 günlük vətən müharibəsini yaşadıq. Bu müharibədən başı uca çıxdıq. Zəfər qazandıq. Hər kəsi ürəkdən təbrik edirəm. Bizim bir şüarımız oldu. Qarabağ Azərbaycandır söylədi. Bəli, Qarabağ Azərbaycandır. Bu möhtəşəm yarmarkada, zəfər yarmarkasında hər kəsi ürəkdən salamlayıram. Hər kəsə bəllidir ki, yarmarka 29 oktyabr tarixindən baş tutur. Düz 9 noyabr tarixinə qədər davam edəcək və bizim hər gün möhtəşəm proqramımız olur. Həm günorta saatlarında, həm axşam saatlarında. Elə isə qarşılayın. Qarşınızda Cövdət Hacıyev adına 3 nömrəli 11 illi musiqi məktəbinin şagirdlərini görürsünüz. Azərbaycan Respublikasının himni səslənəcək. İfa edir xor. Buyurun. Çıxışımız gəlir. Bayrağım şeirini söyləyəcək Abbaslı Məhəmməd. Qarşılayın. Bayraqları bayraq yapan üstündəki qandır. Torpaq uğrunda ölən varsa vətəndir. Gətirin, gətirin mənim müqəddəs bayrağımı. Gətirin rənglərini şəhidlərimin qanından, canından olan bayrağımı. Gətirin mənim azadlığımı. Gətirin mənim müstəqilliyimi. Bayraq bizim üçün namus deməkdir. Bayraq bizim üçün şərəf deməkdir. Bayraq bizim üçün mənlik deməkdir. Ey mavi göylərin al mavi yaşıl süsü. Bacımın gəlinliyi, şəhidimin son örtüsü. Işıl ışıl, dalga dalga bayrağım. Sənin dastanını oxudum, sənin dastanını yazacağım. Səni salamlamadan uçan quşun, yuvasını dağıdacağım. Sənə mənim gözümlə baxmayanım, məzarını qazacağım. Savaş bizi dağlara götürdüyü gün, qızılında isindik. Dağlardan çöllərə düşdüyümüz gün kölgənə sığındıq. Ey şimdi süzgün rüzgarlarda dalğalı, barışı
Qaçın göyərçini, müharibə qartalım. Yüksək yerlərdə atan çiçəyim. Tarixim, şərəfim, şeirim, hər şeyim. Sənin altında doğuldum, sənin altında öləcəyim. Yer üzündə yer bəyən, hələ dikilmək istəyirsən, söylə, söylə, səni oraya dikəyim. Allah, əməllərim edib şu bayrağı intiqal, birər-birər doğru olmuş, bir ad almış istiqlal. Yüreğimdə bir dilek vardı, o da doğru kesildi. O gün geldi, o gün geldi, şanlı bayrak. Qarabağ da açıldı, şöz de açıldı, şöz de açıldı. Büyük teşekkürler, bak bu alkışlar senindi. Minnettarım, hazırlaşır Mehmetov Atilla. Doğma ve senim sen Azerbaycan'ım. Yurdum yuvam.
Məmmədov Atilla, təşəkkürlər, səsinə qüvvət. Yaşasın Azərbaycanımız, yaşasın Azərbaycan xalqı. Nağaraçılar ansamblı alqışlarla qarşılayın. İfa edir İsmail Əsədli. Doya bilmirəm ey vətən.
senin güzel mehabbetin tükenmezdi, sadakatin vətəndir. Buyur Gülnur. Ağlamaqla dərdə çarə tapılmaz. Torpaq baslanda gözləmək olmaz. Qiyamətə şəhid qisası qalmaz. Çətin günlər gəldi, gedər, ötəndi. Murovun o üzü bizim vətəndi. Haylasan qayalar əks edər səsi. İnsana ruh verər qur şəlaləsi, bulaqların zümzüməsi, nəşəsi, unudulmur, yaddan çıxmır, nədəndir? Murovun o üzü bizim vətəndir. Vaxt gəldi, qələbə çaldı ordumuz, azadlığa çıxdı doğma yurdumuz, yenilməz aslana döndü qurdumuz, dağıldı düşmənin bərəsi, bəndi, Murovun o üzü bizim vətəndir. Elə isə söz xorundu. Böyük məmnuniyyətlə ulu vətən söyləyəcəklər. Buyurun. Oh,
olarak ifa eder Hor Michael Jackson. We are the world. İzleyin. She's not.